O da Azərbaycan qızıdır. Nətər Azərbaycan qızıdır. Azərbaycan oğlanların ağzına gələn dedi. Türkiyədən söyənlərə bir söz demədi. Niyə? Dünənlərim canını açıb onun şəklini qoyub söyənlərə heç nə demədi. Niyə demədi? Nə dedi? Nə dedi? Nə dedi? Mən eşitmədim. Onlara söz deyə bilər. Sıçırların qorxusundan. Səhifəsini vurarlar. Çörək qazana bilməz. Tutub ağzını cırarlar. Az onlardan it kimi qorxur. Bizi kimi üzü yola deyil. Onlar. Onlar adamın anasını ağladı bəl çəkir adamdan. Kimdən sabicinik qalsalar. Ona görə də sakitcə durub atıb içinə. O bomba qızdı bu. Sənə lazımdır o. Mənə lazım deyil. Yox. Sadəcə demək istəyirəm ki, kimisə canlı açıb bomba bomba danışacaq ki, mən ekran tıklayırdım. Sən uşağın öləndə ağladım. Falan şey elədim, bəşmən şey elədim. Sən bomba qızı idinsə, dünən sözümü burada soxdun ki, sağ olsun, bəzi yayıncılar tərəfimi tutdu. Bəziləri də ayıb olsun. Neynəmişəm ki, liftdə boyun gəmirmişəm. Öpüşmüşəm, nağarmışam ki, oradan da çıxıb hara getmişəm. Onu canlı da deyə bilmirəm, amma Ləman bilir hara getmişəm. Desə deyər sizə. Amma mən Türkiyədə məni söyənlərə minnətdarlığımı bildirirəm. Məni söylədilər, dedilər, amına qoyayım, ağzını yüzünü böylə yapayım, səni geliyim üstünə çıxayım, sənin böylə ağzını yüzünü, ananı, bacını böylə. Onlara sözüm yox, çünki onlardan sıçıyorum, korkuyorum. Amma Adelə buradan sözümü diyorum. Çünki mən artıq Azərbaycanda çox yaşamıram. Hüce burada küzdürü eləyə bilməyəcəm. Hüce mən Türkiyəyə doğru gedirəm deyə məcbur yaltaqlanmalıyam. Hüce onlara doğru gedirəm deyə üzürü sayın. Üzüm üzdər görüb onsuz da mənim. İçindəki səslər aslında budur. Demirdisə, heç kəsə söz deməzdi. Heç kəsə deməzdi, deyərdim, hə, sakitcə durur. Yoxsa sən, Gürcanlı ya. Adil, mən sana ağarmışdım, Adil. Mən sana ağarmışdım, bəs az biz sana ağarmışdıq, az. Biz sana ağarmışdıq. Zor eləyirəm, az eləsin ağzını da sıçıram. Doxu çatır, mənim cavabımı versin. Duxu çatır, mənim cavabımı versin. Sarı tülkü gözündən tutub, badən divara başını çırparam, bəs. Duxu çatır, mənim cavabımı versin. Ya, cavab verəndə, danışanda, Türkiyədə onu söyənləri də söyəcək, cavabını verəcək. Ya da həddim biləcək, bir də bizdən kiməsə söz soxmayacaq. Ağzını bizzat mən Ləman çıxaram. Rəqabətimi də açıq aydın aparam. Sakitcə duracaq, bizimkilərdən bir nəfərə söz soxar, onun bu TikTokda günüm mən qara eləyərəm. Uzağa gedib türkləri göndərib, mənim səhifəmə ban vuracaq. Başqa əlindən götündən bir iş gəlmir, su qalıqdan başqa. Öz Azərbaycan millətinin canlısına gedir Türkiyədə qrupa yazılara, Furnuya ailəsinə ki, gedin filan kəsə yorum atın, bendən konuşuyorlar, ərkədəşlər. Çünki satqındır, öz millətin satandır ona görə. Açıq aydın deyirəm, sən satqınsan. Özünü onlara satan insansan. Pula görə, qara pullara görə, hədiyələrə görə. Və dünən canlıda özünə hədiyə atan insansan. Özün özünə, orada özün özünə də hədiyə atmışsan sən. Hamısını yaxşı bilirəm mən. Çünki mən ayağa qalxmışam, mənə hədiyə atırlar. Sənin heç tualetdə unitazladın belə yoxdur. Haradan gəldiyini unutma. Kim olduğunu da unutma. Mən unutmuram, yaxşı bilirəm sən kimsə. Prosto canlıda çox şey danışmaq istəmirəm. Ağıllı, bir də canlı açanda Azərbaycan oğlanlarına kiməsə söz soxsan, çalış sənin canlıda şəklimi qoyub amına qoyayım, kiya deyən oğlana da sözüvidir. Yaxşı, Türkiyədə canlı açıb yayıncılar asansör, asansör deyirdilər, ha. Götün çatır onlara sözüvidir. Yaxşı, ana bacı qoymadılar səndə, nəsildə nə ata, nə ana içkisi qoymadılar. Evində bütün liftçi taxanlar da söylədilər onlar. Götün çatır onlara sözüvidir. Çatmırsa sakitcə dur, otur yerində, tülkü. Canlı açıb camadına borcu çıxarsınız, qaşqaldıq. Nağarmışam ki, da nağarasın ki. Bir dənə başqa şey çəkməyə qalmış. Da üzücü say, orasını kameraya çəkə bilmədilər. Nağaracaqsan ki, da bundan artıq. Elə üzü də var, danışır da ye. Danışsın, ey demirəm danışmasın. Camad ondan betər poğlar yiyir. Düz deyir, belə baxanda nağarab. Amma sən götürüb video paylaşırsan, oradan Sabiri çıxartdın. Türkülər qoşuldu, dedi ki, şeydir. Niyə Sabiri mecbur videolar paylaşır, mecbur elində saxlayırdı. Özü belədir, Anabella, Fatma gör, gör Sabir sənə, indiki zamanda kim kimi zorla əlində saxlayır az. Sən adam zorla əlində saxlaya bilər, adamı kicirarsan.
dünən canlı açıb. Mənə o təsir eləmir. O qədər türkü yığmışam ora, türkün içində öz kişivi, öz milləti və ağzıva gələni dedizdirirsən. Ayıb deyil az. Bir il oturup burada Azərbaycan çörəyi yiyimsən. Pis yaxşı qazanmışsan, ev tutublar, yaşamsan havayı. Hamda bir adam 1000-2000'li evdə qalmıyor. Bakıya gələndə 2500'li evdə qalırdı. Ne kirayet? Aygün Kazımova 2500'li evdə qalmıyor. İndi vurulmuşdular da sarı pupuşuva. Neyvəsə, təzə gəlmişdin, ağmayova. İndi canlıda çox şey danışmaq istəmirəm. İndi təzə idin deyə əldə eləmək üçün indi sən indi həyat göstərirlər də burada. Aeroportdan düşən kimi 2500'li evə getdin. Gör buradan gedib bir orada 2500'li evdə qala bilər. Bizim qızlar ancaq ucun göstərərlər. Sən gəl burada bizim çörəyimizi ye, bizim əbbəyimizi ye, sonra da otur, canını açan kimi öz oğlanlar bu pistə. Heç bizim Azərbaycanda heç kəs səni, Allahın da olsun bir canlı yayın görmədim ki, ağzına gələn deyib təqqir eləsin. İndi o burslar mırta biraz məzələndilər, amma bizdən bir nəfərin ağzından söhür çıxmadı. Səni türkülər şəklivi qoydu, anavı, bacıvı düzdülər üstüraya, sən necə mənliyisizsən, az birinə cavab verə bilmədin. Sən 20.000 türkün içində öz Azərbaycan bunu oğlanın biabır edirsən. Adeli liprav çıxardırsan, özü prav çıxardırsan. Görsən bombasan. Sən yediyin poxlara hələ furki bilmir. Ged bundan sonra canlı açanda öz poxuvu ye. Cəmaata da söz soxma. Poxuvu yeməyin az görmüş kimi hələ bir bizi göborcu da çıxardırsan. Sən videomu biz paylaşmamışıq. Həyatım. Ged videonu paylaşana deyərsən o sözləri canlı açandı. Ki, kim süfr evin başında oturub sənin, kim sənə bacı deyil, o kaydı paylaşıb. Sən onu bir araşdır, sonra oturub bizə söz soxarsan. Sən ged bir hələ səni biabır eləyəni tap. Əsas qalıb orada bu şey quyruq axtarır. Bu quyruq axtarır. Yox, mənə pis təsir eləyir axı. Sən 20.000 türkün içində öz Azərbaycan bunu oğlanın niyə bir deyib çıxardırsan ki? Orada da çatda ağzına gələn yazılara deyilin. Niyə? Özün yol arayanda yaxşı göstərib bizi pis göstərsən ki? Ayıb deyil. Valla ayıb deyil. Sən burada çörək yiymişsən, pul qazanmışsan, məşhurlaşmışsan, reklama getmişsən. Nə oldu? Gücün adələ çatdı. Sən Türkiyədə şəklivi qoyub amına qoyayım ki ya, ağzını yüzünü yapayım ki ya, sana o qədər qoyayım ki kanıyasın ki ya, səndən də keçeyim annenə ki ya, annendən keçeyim abinə ki ya, üzərinə keçeyim ki ya, seni o qədər yapayım ki ya, ölürsün ki ya, deyən məni dördüm, onlar idi. Gəl onlara cavab ver, az. Sən hansı yüzlə çıxıb danışırsan, ay, qaş qaldıq. Niyə yüzündən çıxıb danışırsan, sən mənə çatmır. Yüz gördüm, səndə. Bunu 100.000 nəfərin içində söyən qalıb orada, yüzünün altına girib gəlib, mənə özü soxuşdurursan deyən qara fırki qalıb orada. Hələ fırkinin qışlıb buna şey, təsəlli verməyinə bax. Ölürəm. Pis ölürəm. Dünən deyirdi, qəhbə, bugün də desə yaxşıdır. Alın yazımsın. Tübürəzən belə alın yazına. Aslaf olsun alın yazsın. Geçsin 290, 390, 1090, 190. Nasıl canlı açırsan, ya danışırsan hamın haqqında danış, hamıya həddini bildir. O ki danış. Sən niyə bizi pis eləyib onları yaxşı eləyirsən ki? Niyə biz onların ayağına verirsən bacı? Bir sən ağzıma gəlib sıçacaqlar ona görə. İt kimi qorxur onlardan. İt kimi. Heç evindəkindən elə qorxmur ha. İt kimi qorxur onlardan. İt kimi qorxur ha. Ölürəm. Nəysə. Buradan ona deyirəm. Rəqabətimi də açıq aparam. Əziz Kia Motors. Canlı açanda heç kəsə